Peyğəmbər də İslam dinini gətirəndə hamı daşlayırdı. Elşad Miri çox yaxşı bir işlə məşğul olur dostumuz. Maarifçiliklə məşğul olur, xurafatı dağıdır. Dindən sui-istifadə edənlərin üzərinə xət çəkir. Daha doğru və heç bir şeydən kənar Quran-ı Kərimə istinad edərək mövqələrini qoyur. Mən hesab edirəm ki, daha çox Azərbaycan televiziyaları, dövlət televiziyası, ictimai televiziya, Qafqaz Müsəlmanlar İdarəsinin bir yerdə təbliğatçısına çevrilir. Bu günü verilişlərinin birində çox dəhşətli bir fakta rast gəldi. Babasil duası deyilən bir kitab çıxıb. Onu da dini komitənin razılığı ilə nəşr edirlər. Bu nə deməkdir? Bu nə cəhalətdir? Bu nə xurafatdır? Bu milləti, bu cəmiyyəti hara daşımaq istəyirsiniz? Və mən bu istiqamətdə hökumət nümayəndələrinə də, səlahiyyətli dövlət qurumlarına da müraciət edirəm. Elşad Miri kimi ilahiyyatçıları Azərbaycan televiziyasında yalvarıb, ictimai televiziyada yalvarıb, xahiş edib, minnət edib, efir saatı vermək lazımdır ki, din cəhətdən millət savadlanırsın. Salam aleykum əziz müsəlmanlar, özünüz də videonu izlədiniz. Artıq bildiniz ki, mövzu nə barədə olacaqdır. İqbal Ağazadə gördüyünüz kimi Elşad Miriyə bəy tərifi edir və qeyd edir ki, bütün televiziyalar, yəni Elşad Mirini yalvarıb çağırmalıdır, Qafqaz Müsəlmanlar İdarəsi və s. və ilaxır. Elşad Miri ilahiyyatçıdır, Quranla gedir, kənara çıxmır və s. və ilaxır. Əvvəla onu qeyd edeyim ki, din Elşad Miriyə gəlməyibdir, din Peyğəmbərə gəlibdir və Peyğəmbər də bu elmi miras olaraq Əhl-i Beyti ötürübdür. Elşad Miri kimi tarixdə milyardlarla insanlar gəlib gedibdir ki, heç yada da düşmürlər. Amma Peyğəmbərin və Əhl-i Beytin adı ərşdə yazılıbdır və qiyamətə kimi də adları çəkiləcəkdir. Düşünürəm ki, bundan o ənası yoxdur. Bu birinci cavab. İkincisi, İqbal Ağazadə Elşad Miriyə bəy tərifi edir. Zaten də belə gözləyirdim. Elşad Miri belə insanlar tərəfindən ancaq təriflənə bilər. İqbal Ağazadə yaxşı siyasətçi ola bilər, amma dini məsələlər bu şəxs üçün deyil. Ümumiyyətlə, çox təəssüflər olsun ki, son dövrlər dini bilən də danışır, bilməyən də danışır. Din haqqında danışmaq olar, amma bildiyini danışasan. Yəni, insan bilmədiyi bir şeyi danışmamalıdır. Bu bir. İkincisi, bu iş ancaq bilənlərin öhdəsinə düşür. Təbii ki, İqbal Ağazadə də dini bilən insan deyil. Bunun sübutu Ağdam məscidində qıldığı namaz. İndi onu da sizə təqdim edirəm, baxın. 3 dəfə rukuya getdi, 3 dəfə səzdiyə getdi. Bu bilinmir kimin namazıdır. Amin-Hatopun namazıdır, Tutanxamonun namazıdır. Yəni, mən şəxsən 16 ildir ibadətdəyəm, artıq 17-ci ilə keçibdir. Mən bilmirəm bu kimin namazıdır. Kimsə bilirsə, kommentdə yaza bilər. Bu bir. İkincisi, orada deyir biabırçılıqdır, Babasil duası və s. və ilaxır. İndi gərək bu məsələyə. Elşad Miri də bunu paylaşmışdı, Babasil duası, Qafqaz Müsəlmanlar İdarəsi paylaşım elibdir və s. Çap elibdir belə bir kitab və s. və olsun. İndi gələk bu məsələyə. İndi Babasil duasına keçməmişdən öncə ümumiyyətlə dua məsələsinə mən toxunacam. Baxın, insan ümumiyyətlə xəstələnəndə onun üçün dua olunur. Burada təəccüblü bir şey yoxdur. İstəyir baş ağrısın, istəyir diş ağrısın, istəyir Babasil olsun. Nə olur olsun, dua onun üçün olunur. Əgər kimsə desə ki, olunmur, yalan danışır. Ümumiyyətlə, dua tək xəstəlik üçün deyil. Elə bir səfərə çıxanda da dua edirsən, bir çətin işin olanda da dua edirsən. Yəni, dua, hədislərdə də gəlir, dua şəfadır. Dua müminin silahıdır. Dua hətta taleyi dəyişir. Və üzü Peyğəmbərlərdən, Adəmdən Xatəmə qədər və məsumlar da həmçinin həmişə dua ediblər. İndi sizə bir dənə hədis təqdim edəcəm. Baxın, Musa Peyğəmbər bir günləri xəstələnir və bu əsnada Allaha dua edir. Baxın, Allaha dua edir və Allah ona
vəh edir və deyir ki, vəh vasitəsilə dərman qəbul etsin. Dərman qəbul etmədən dua qəbul olmaz. Allah ona vəhlə belə deyir. Elə el arasında da belə bir söz var. Səndən hərəkət, məndən bərəkət. Boşuna Allahdan buyruq, ağzıma quyruq, heç nə olmur ki. Gərək hərəkət edəyəsən. İnsan dərman atar, həkim yanına gedər, eyni zamanda da duasını deyilər. Və indi gələk bu Babasil məsələsinə ki, Əmir-əl-Muminin əleyhissalamdan bəli, bu hədis var, Biharul Ənvarda gəlir, indi təqdim edirəm onu da sizə. Tibbül Əyimmədə, imamların deməli tibb kitabında, sağ olsun qardaşlar vasitəsilə, yaxşı qardaşlar vasitəsilə, yəni bu məsələni əldə elədim. Hansı ki, bu belə deyək, İraq kimi gətirilirdi. İndi baxın, burada bu duaya fikir versəniz, burada Ya Cavad, Ya Məcid, Ya Rahim, Ya Qarib, Ya Mucib, Ya Bari. Baxın, bunlar hamısı nədir? Allahın adlarıdır. Allahın adlarıdır və təbəssülün ən gözəli, baxın, bunu məzhəb fərqi olmadan hamı qəbul edir. Sünnüsü də, vəhabisi də, şiyəsi də qəbul edir ki, bütün müsəlmanlar, kulli müsəlman qəbul edir ki, Allahın adlarına təvəssül etmək olar. Və burada da nə deyir? Ya Cavad, ehsan edən, ali canab, cömərd, səxavətli deməkdir. Ya Məcid, çox uca, ərş sahibi, ulu deməkdir. Ya Rahim, rəhm edən deməkdir. Ya Qarib, çox yaxın. Ya Mucib, yaxın olan, cavab verən, yəni dualara cavab verən. Ya Bari, qüsursuz yaradan. Bunlar hamısı nədir? Allahın adlarıdır ki, buna təvəssül eləyir Əmir-əl-Muminin duada. İndi baxın, dua eləyir və Peyğəmbər və Ali Peyğəmbərə salavat eləyir və Allahdan şəfa istəyir. Xəstəliyi məndən uzaq elə deyir. Burada nədir ki problem? Başın ağrıyanda da dua var, dişin ağrıyanda da dua var və s. və ilaxır. Bunu imamlar da eləyibdir, Peyğəmbər də eləyibdir, Peyğəmbərlər də eləyibdir. Hər hansı bir xəstəlik olsun, fərqi yoxdur. İndi bunu nəyə irad kimi gətirirsən ki, sən? Hələ bir biabırçılıq da deyirsən və s. və s. Eşat Miri və digərləri. Burada heç bir biabırçılıq bir şey yoxdur, duadır. Duadır, Allahın adlarına təvəssüldür, Peyğəmbər və Əhl-i Beytinə salavatdır, dua edirsən. İndi o adamlar ki, baxın, dua eləmirlər, onlar Allahın rəhmətindən uzaqdır. Vallahi bir adamın ki, əli qalxmır Allaha dua eləməyə, o adamlar ən bədbəxt adamlardır. Allahın nəzəri yoxdur o insanların üstündə. Allah belə insanları həqiqətən hidayət eləsin. Əqidənizdə şübhə eləməyin və bilin, Peyğəmbərdən sonra haqq yolu Əli yoludur. Qiyamətə kimi, ya Əli, sağ olun.